Salam dəyərli izləyiciləri, hər birinizə salamlayıram. Bu gün siz xırdalan şəhərində şəhər istiqamətində işləyən 19 nömrəli marşrutun yaxınlığında yerləşən 3 otağlı bir evin təqdimatını edəcəm. Deməli, evimiz 3 otağlıdır. Paket giriş adır. Bu darvazasıdır, bu isə küçəsidir. İndi isə daxil oluram evin həyətinə. Bu həyət idi gördüyünüz kimi. Hey, tam şəkildə işlənib, görürsüz, tam et daşlarla işlənib. Yəni belə xuzmağını heyəti var, yəni burası stolsuzdu qoyub oturmaq olar. Evin üst fasadını çəkirəm. Pəncərləri plastik şəbəkə yığılıb, gördüyünüz kimi. Səf qapısı var. Üç daş üzərində, dörd bir tərəfi cüt daşla inşa edilib. İndi isə daxil olaram dəhliz hissəsina, bu gördüyünüz kimi dəhliz hissəsidir. Dəhlizin sağ tərəfində, e, dəhlizin sol tərəfində öz istiram yerləşir bizim qonaq otağımız. Bu qonaq otağıdır. Belə bir geniş qonaq otaq var. Tavanı da gördüyünüz kimi fiqurlarla səliqə ilə işlənilib. Divarda TV stenti yığılıb, gördüyünüz kimi pəncərəsi ösəyətinə baxır. Göstərim. Çox gözəl təmir edilib evimiz. Divar kağızları zövqlə seçilib gördüyünüz kimi. Evimiz kifayət qədər genişdir. Gəldiyin. Tikintidə keyfiyyətli materiallardan istifadə olunub. Deməli, dəhlizin sağ tərəfində mətbəxdir. Mətbəx səsi gördüyünüz kimi. Tavan sadə şəkildədir. Mətbəxinin də pəncərəsi həyətinə baxır. Dəhlizdə düz də istiqamətdə yataq otaqlarından biridir. Belə bir geniş yataq otağı var. Gördüyünüz kimi. Çox səliqəli gəldi. İstilik sisteminin xəttləri çəkilib, göstərərəm sizə. Sadəcə olaraq bura bir kondensat aparatı və radiatorları yerləşdirdikdən sonra deməli evimiz tam istiliklə təmin ediləcək. İkinci yataq otağını göstərərəm sizə. Bu ikinci yataq otağımızdır. Bu da kifayət qədər geniş bir yataq otağıdır. Rahatlıqla bura Çarla paylı dolabları yerləşdirmək olar. Yəni burada bir sıxıntı ola bilməz, çünki otaq kifayət qədər genişdir, 4dən 4ə bir otaqdır. Sanuzə qorşağını göstərəcəm sizə. Sanuzə qorşağıdır, bura aksessuarlar yerləşdiriləcək. Narahat olmağa dəyməz, tam şəkildə deməli müstəqilliyət təsvir ediləcək. Daxil siyahısında Divar kağızlarını özəl seçib gördüyünüz kimi xoşa gəlimli bir kağızlardır həqiqətən. Deməli evimiz qaz, su, işıq, kanalizasiya sistemi ilə tam şəkildə təmin edilib. İşdə i vəziyyətdədir. Evimizin sənədi eskiz layihədir, qiymətləndirmə sənədidir. Qiyməti isə 46.000 manat təşkil edir. Real alıcılara endirim olacaq. Bizə isfəsatçasını göstərərəm sizin evin. real alıcılar bizi mərat edə bilər. Böyük məmnuniyyətlə bu evi sizə təqdim edəcəm. Kanalımıza izlədiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun, hələlik.